Bunu insan öz-özünə tətbiq eləyə bilər mi? Əlbəttə, təlimlə alandan sonra siz bunu həm özünüzə tətbiq eləyə bilirsiniz, həm də yaxın insanların üzərində də eləyə bilərsiniz. Bunu öyrənmək üçün nə qədər müddət lazımdır? Deyim ki, 3 ay. 15 gün, 15 dərs. Çünki burada sadalanan prinsip və texnikalar hazırlanıb. Aha. Yəni bir stəkan su kimidir, bir dənə qar udmaq, içmək. Niyə? Çünki maksimum sadə variantı ilə öyrədilir ki, temanı tutasın. Axı bu qədər geniş bir bilgi 15 günə bir insana Əlbəttə öyrədilə bilir. Niyə? Albert Einstein'in bir sözü var. Deyir ki, əgər bir şeyi 5 yaşında uşağa izah eləyə bilmirsənsə, sən o şeyi bilmirsən deməkdir. Aha. Yəni o qədər aşağı O qədər 5 yaşlı uşağa belə mən bunu öyrədə bilərəm. izah edilə biləcək qədər. Bəlkə öyrətmişik. Öyrətmisən. Bəli. Bir şey asanlaşdıra bilmirsənsə, yenə deyirəm, o şeyi bilmirsən deməkdir. Murad bəy, buradan siz daha çox pul qazana bilməzsiniz. Bəs niyə öyrədirsiniz? Çünki mənim missiyam şəfaacıdır. Yəni mən bildiyiniz kimi şəfaacılıq sahəsindəyəm və insanların ruhsal olaraq böyüməsinə, ruhsal olaraq frekansını qaldırmasına, ən böyük enerji olan sevgi enerjisinə keçid etməsinə niyyət etmişəm. Yəni missiyam budur. Bu yöndə də çalışıram da bir əsgər kimi. Aha, Ona görə bunu seçirəm. aydındır.